Richard Almeida! Richard Almeida! Ardıcıl ikinci gol! Gel Boys kamalası bu futbolçunu yəqin ki mutlayacaq. Erken gol, rəqib artıq, belə desək, iki tərəfli zərb alır. Bəli, artıq Qarabağın işi bir qədər də asanlaşır. Əlbəttə ki, bundan sonra daha rahat oynamaq olar rəqibə qarşı. 10 nəfərlə qalıb Young Boys və komandamız 1-0 hesabıyla öndədir. Qamperlə yəqin ki, indi əvəzləmə haqqında düşünəcək. Çünki mərkəz müdafiəçisi meydandan qovuldu. Hazır ki, vəziyyətdə artıq geriyə çəkilən futbolçu Bertonidir. Maraqlı, bundan sonra Young Boys komandasının düzülüşü necə olacaq? Taktik sistemi necə olacaq? Hələlik 3 müdafiəçi ilə oynayırlar. Burada isə Bədavi Hüseynov vaxtından daxil edir topa. Zakariya havan barizəsində qalib ayrıla bilmir. Richard Almeida yaxşı oynayır. Dani Quintana sağ tərəfdə boşluq var.